turnirin son 10. dövüşü. Lightweight çeki derecesinde Zabit Samedov İdman Kulübü Ruslan Nağıyev. Ve bu da gecenin esas dövüşü, Ruslan Nağıyev ve Magomed Kaymarazov. Ruslan Nağıyev, Zabit Samedov İdman Məktəbinin təmsilçisi. Bu döyüş K1 qaydalarla keçiriləcək. Çox maraqlı döyüş olmalıdır. Ruslan Nağıyev 8-3'ü rekordu saxlayan peşəkən Muay Thai və K1 döyüşçüsü. Bu döyüşü bizdə artıq ikinci dəfədir vuruşur və ondan möcüzəli bir şov gözləyirik. Ruslan Nağıyev. Universal Fighters İdman klubunun təmsilçisi Magomed Kaymarazov və onun rəqibi Dağıstan idmançısı Magomed Kaymarazov. Hər birinizdən döyüşü kickboxing və K1-də debüt edir və bu cür qarşı olan idmançıya qarşı vuruşmaq çətin olacaq Magomed üçün. Ruslan çünki çox yüksək səviyyəli idmançıdır. Baxaraq burada necə ola bilər, amma bayaq biz görmüşük. Hər şey ola bilər. Hər şey ola bilər. Dəyişə bilər bəzi. Dördüncüdə. Yaş 22. Boy 1.88. Pro 8 qələbə, 3 məğlubiyyət. Zabit Səvədov İdman Klubu. Ruslan Nağıyev. Qəfəsin Kırmızı küncünde Universal Fight İdman Kulübü'nün temsilcisi yaş 26 boy 1.80 Pro Cibut Magomed Kaymarazov. Ruslan Nağıyev Magomed Kaymarazov. Gecenin en maraqlı döyüşüne başlayırıq. Ve döyüş başlayır. Ruslan Nağıyev çox təmkinli işləyir adətən və o low kick endirib high kick Ruslan və bu da son. Sondur moy. Çox dəhşətli bir zərbə endirib Ruslan Nağıyev və rəqib ona dözə bilmədi. Bir də təkrar izləyək. Bu nə zərbə idi? Bu nə zərbə idi? Başlar başlamaz. Bəli, zərbə düz kəsinə getdi və Ruslan Nağıyev bu döyüşdə nöqtə qoydu. Qəfəsin üçüncü. Ruslan. Heç kim bu qədər rahat sonluq gözləmirdi. Bu da gecənin son döyüşü idi. Əziz idman sevərlər, əziz döyüş sevərlər və əziz izləyicilər, bizə ayrılan vaxtın sonuna gəldik. Bu möhtəşəm döyüş gecəsində bizi yalnız buraxmayan hər kəsə dərin təşəkkürümüzü bildirmək istəyirəm. Ring anonsörümüz Vüsal Hacıqədirli, şərhçiniz mən Anar Həsənov və Şiraslan Kərimov idi. Yenidən görüşmək ümidi ilə gecəniz xeyirə qalın. Beləliklə, əziz dostlar, bunu, bizim möhtəşəm döyüş gecəsini bu notda qutarırıq və inşallah gələcəkdə bizi gözləyir daha maraqlı, daha perspektivli döyüşçülər və bu son deyil. Biz ancaq başlamışıq.